Herkese salam. 2 hafta sonra yeniden Ruhu Beznesi'nde yerleşen menzildeyik. Gerekli kimi değişimler oldu. Salam Fidan, salam. Necəsən? Yaxşı, sən necəsən? Çox sağ ol, yaxşıyam. Buyur. Fərid, görürəm, isti döşəmə borular çəkilib, müəyyən hissələrdə də beton qatı verilib. Ümumiyyətlə, 2 həftə ərzində mənzildə nə kimi dəyişikliklər olub? 2 həftə ərzində mənzildə bütün isti döşəmə boruları çəkilib. Sanitar qovşaqdakı olan borular, mətbəxin özündə olan borular, əlavə olaraq bizdə bütün otaqlarda olan kondisioner drenaj xətləri, hansı ki biz onlar üçün də xüsusi xətlər çəkmişik və bunları kanalizasiya borusuna birləşdirmişik ki, kondisionerlərin bu suları balkondan hansısa bir qonşunun dedim, eyvana tökülməsin, birbaşa kondisiyaya birləşdirmişik ki, onları rahat şəkildə mənzildən xaric edə bilək. Aydındır. Bu otaqla bağlı başqa nə kimi dəyişiklikləri olub, danışa bilərsən? Bu otaqla bağlı, deməyək, ümumi mənzil haqqında danışmaq istəyirəm. Ümumi mənzildə biz əsasən bu həftə ərzində ancaq santexnika işlərinə məşğul olmuşuq. Bunlara ən çox vaxt aparan bizdə bütün mənzilin perimetri boyu olan isti döşəmə boruları oldu. Əlavə olaraq 2 ədəd mənzilə kollektor yerləşdirmişik. Kollektorun da 2 ədəd olmasına səbəb ola bilər ki, sənin və izləyicilərin maraqlı olsun. Onu da mənzili gəzə-gəzə mən göstərəcəm və səbəbini də izah edəcəm. Yaxşı Fərid, bəs kondisionerlərin drenaj boruları nə üçün balkondakı trablara qoşulmayıb? Sırf bu mətbəxdə qarşıdakı pəncərəni görürsən yəqin ki, burada mətbəxin qarşısında olan hissədə bizim balkonumuz yoxdur və burada traf da yoxdur. Ona görə biz bu kondisionerin drenaj xəttini məcburuq ki, mətbəxin ümumi olan kanalizasiya xəttinə qoşaq və bu kondisionerin suların bu sayədə mənzilinə xaric edək. Amma digər otaqlarda, yataq otağı, uşaq otağı və qonaq üçün nəzərdə tutulmuş yataq otağında biz kondisionerin drenaj xətlərin onun yanındakı sanitar qovşağın kondisiyasiya xəttinə qoşmuşuq və eyni məsələdir. Orada da biz rahat şəkildə həll edə bilmişik. Aydındır. İndi keçək digər otaqlara. Gəlin keçək. Yanında kollektor görürüm. Nəyə görə mənzildə 2 kollektor istifadə olunub? Fidan, mənzildə 2 kollektor istifadə eləməmizin əsas səbəblərindən biri də oldu ki, mənzilin sayısı 200 kvadratdır. 200 kvadratlıq mənzildə 1 kollektor olarsa, burada bir borunun gedib və kollektora təkrar olaraq qayıtması həm əlavə istilik itkisinə səbəb olur, həm də ki kombinin temperaturunun normaldan yuxarı temperaturda işləməsinə, yəni kombiyə əlavə olaraq yük düşməsinə səbəb olacaq və bu da gətirib əlavə xərclərə çıxaracaq təbii ki. Ona görə biz mənzildə 2 kollektor yerləşdirmişik və bu 2 kollektorun yerində elə seçmişik ki, bu kollektorlar mənzilin fərqli-fərqli hissələrindədir və mənzilin yarı hissəsi, yəni 3 otağı bir kollektorun üzərinə düşür isitməsi və digər otaqlar isə bu yanında gördüyünüz kollektorun vasitəsilə isinəcək. Və bu sayədə mənzil sahibi həm əlavə xərclərdən qurtulmuş olacaq, həm də ki mənzili çox tez bir zamanda isinmiş olacaq. Fərid, mən əvvəl düşünürəm ki, izləyicilərə maraqlı olan bir məqam var ki, burada isti döşəmə borusu üzərinə verilən beton qatın qalınlığı nə qədərdir? Fidan, beton qatının qalınlığı mənzilin perimetri boyu bəzi hissələrdə 6, bəzi hissələrdə 7-8 cm olaraq dəyişir. Bu da təbii bir şeydir, çünki bütün mənzil boyu eyni ola bilməz bu beton qatının qalınlığı. Çünki beton verilən vaxtı mənzilin, hələ binanın tikilən vaxtında mənzilin tam qapıdan girən hissəsi ilə tam baş hissədə olan otaqda, yəni ən son otaqdakı hündürlük fərqləri elə 2-3 cm var idi. Və buna görə də bizim beton qatımızın qalınlığı təbii ki dəyişir. Keçən videoda mən demişdim ki, biz mənzilə kod vermişik və bu kod sayəsində biz öncədən bilmişik ki, mənzilin ən hündür və ən aşağı olan hissələri hansı fərqdədir, arasındakı fərq nə qədərdir. Bizim mənzildə olan beton qatının qalınlığı 6-7 cm-dir. Bu da tam olaraq normativlər çərçivəsindədir. Çünki mənzilə verdiyimiz beton qatı 10 cm və onun üzərində olduğu müddətdə mənzildə qışda isinmədə ciddi problemlər yarana bilir. Son olaraq bir şey də qeyd eləmək istəyirəm ki, biz isti döşəmənin borularına 8 atmosfer təzyiq vurmuşuq və hər hansı bir burada su axıntısının olmasının və ya olmamasının bilmək üçün, sezmək üçün gördüyünüz kimi bir problem yoxdur və biz ona görə də beton qatın verməyə başlamışıq. Demək olar ki, yekunlaşır, bizim 1-2 otağımız qalıb. Növbəti 14 gün ərzində biz sulaq işlərinə başlayacaq. Növbəti videoda
mənzilin sulaq işləri yekunlaşmış formada sizə təqdim edəcəm. Aydındır. Bugünlük mənim suallarım bu qədər idi. Gələn videoda görüşənədək. Oldu. Laf yaxşı. Sağ olun. Sağ ol.